Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın uzman ürək damar cərrahı Arzu Vahidoğlunun sponsorluğu ilə baxırsınız. Ayaqlarınızda şiş, ağrı, varikoz genişlənmə varsa 050-742-2233 nömrəsinə zəng edin. Bəzi cavan oğlanlar elə bilirlər ki, bir dəfə cinsi əlaqədə zəiflik yaşadılarsa, bu ümumən cinsi zəiflik sayılır, amma bu qətiyyən belə deyil. Bu barədə Səhiyyə televiziyası ilə Araz FM-in birgə layihəsi olan Sizin Doktor verilişində Baku City Hospital-ın androloq-urologu Mir Hikmət Qiyasov danışıb. Həkim eyni zamanda cinsi əlaqəni velosiped sürməklə də əlaqələndirib. Bunu niyə edib bilmək istəyirsinizsə, birlikdə izləyək. Cavan oğlanlar bəzən cinsi zəifliklə təcrübəsizliyi səhv salır. Bu anlayışların fərqini Səhiyyə televiziyası ilə Araz FM radiosunun birgə layihəsi olan Sizin Doktor verilişində Baku City Hospitalın uroloq-androloqu Mir Hikmət Qiyasov izah edib. Bəzən subay oğlanlar və ya partnyor olmayan insanlar gəlirlər ki, məndə cinsi zəiflik var. Bu zaman bu insanları birinci sorğuladığımız şey nə olur? Heç cinsi əlaqəm varmı? İndiyə qədər olubmu? Hal-hazırda cinsi partnerim varmı? Mən xəstələrimə hər zaman bunu necə izah edirəm? Nə qədər kobud olsa da, hesab edin ki, bu velosiped sürməkdir. Bu, vərdiş məsələsidir. Siz ayda, 2 ayda, 3 ayda bir dəfə velosipedə minsəz ki, mən bunu sürəcəm, mütləq xam sürəcəksiniz və yıxılacaqsınız. Bu, normal bir şeydir. Amma bəzi xəstələrimiz var ki, bunu qəbul eləmirlər. Onlar fikirləşirlər ki, mənim cinsi funksiyam çox yaxşı olmalıdır və mən elə əlaqəyə başlamayım. Bu mümkün olan bir şey deyil. İnsan yeriməyi də, velosiped sürməyi də yıxıla-yıxıla öyrənir. Deyə bilərsiniz ki, məsələn, bir çevrədə, digər insanlarda elə deyil. Ola bilər, hər cinsi zəifliklə müraciət edən xəstə o demək deyil ki, bu mütləq müalicə almaq lazımdır. Bir çoxuna onların ya daimi partnyor tap, ya evlən və müəyyən müddət mütəmadi cinsi əlaqədə ol, sonra şikayətin varsa gəl deyirik. Düzdür, bu xəstələr daha ciddi cinsi şikayətlə gələndə onları məcbur öz güvənini qaytarmaq üçün dərman müalicəsi də başlayır yanaşı. Amma bizim özümüz, yəni içimizdə bilirik ki, bunu ciddi cinsi zəifliyi olan xəstə kimi qəbul etmirik çünki. Mütəmadi cinsi əlaqəsi olmayan insanın cinsi zəiflik baxımından dəyərləndirilməsi biraz belə deyim, qaranlıq məsələdir. Bunun üçün əvvəl xəstənin partneri olmalıdır. Bəzən xəstələrimiz deyir ki, əfsus olsun ki, içində gənc insanlar var ki, cavan oğlanlar müxtəlif partnyorlarla əlaqəlidir. Bizim üçün bir partnyorla həftədə 2-3 dəfədən az olmayaraq və heç olmasa bir 3 aylıq əlaqəsinin olmağını istəyirik ki, ondan sonra biz bu xəstənin cinsi qabiliyyətini bir müzakirə edir və dəyərləndirək. Həkim həmçinin ən uğursuz cinsi əlaqələrin zəiflik olmadığını vurğulayıb, amma istənilən halda cinsi aktivliklə bağlı narahatlıq, şikayət və sualları olan bəylərin uroloq müayinəsindən keçməyinin sağlamlıq üçün faydalı olduğuna da diqqət çəkib. Amerikalı məşhur bir kardioloq göz önündə həyatını itirən pasientinin davranışından sonra bütün karyerasını dəyişib və öz ixtisasını yenilədib. Bundan sonra həkim ömrünü ancaq ölmədən əvvəl insanların nə gördüklərini və niyə gördüklərini araşdırmağa həsr edib. Çox maraqlı xəbərimiz var, birlikdə baxaq. Ölmədən əvvəl nə görürük Amerikalı həkimin araşdırması? Qadının ölümündən əvvəl xəstəxanada yaşatdığı qəribə hadisə həkimin kardioloq kimi fəaliyyətini dayandırıb, insanlar ölmədən əvvəl nə görür sualını araşdırmağa sövq edib. Ölüm anında 70 yaşlı Mary başını qaldırıb sanki yerdə iməkləyən uşağa doğru uzanan kimi əyilib, Danny deyə çağırmağa başlayıb. Həkim və xəstənin uşaqları heç nə anlamayıb, amma az sonra xəstəxanaya gələn Mary-nin bacısı ölən az yaşlı uşağının adının Deyni olduğunu deyib. Bu hadisə onu sarsıtdığı üçün bacılar bu haqda danışmamaq qərarını alıbmış. Bundan sonra hadisədən təsirlənən həkim fəaliyyətini insanların son nəfəsdə gördükləri hallüsinasiv görüntülərin səbəbini araşdırmağa həsr edib. Amerikalı kardioloq Christopher Carey uzman kardioloq və neyrobiologiya sahəsində dünyanın seçilən mütəxəssislərindəndir. Yaşanan mistik hadisələr haqqında tədqiqata əsaslanaraq Carey bildirir ki, həyatını itirən insanları görmək prosesi ölmədən həftələr əvvəl başlayır.
olmayır. Ölməkdə olan insanların yaddaşında ya onları çox sarsıdan və ya əksinə xoşbəxt edən məqamlar canlanmağa başlayır. Onların gözünə daha çox itirdiklərini qəbul edə bilmədikləri insanlar görünür. Ölənlərin 88%-i bu cür hadisələr yaşayır. Amma buna baxmayaraq, tibb bu məqama etinasız yanaşır və dəqiq araşdırmalar aparılmır. Halbuki məhz ölüm anında xəstə yaxınlarına dəstək üçün bu anın daha detallı araşdırılması vacibdir, deyə həkim BBC-yə müsahibəsində bildirib. Sağlam arıqlamaq ən doğru olandır. Əgər vaxtından tez və həddindən artıq çox kilo atacaqsınızsa, həmin çəkilər iki qat olaraq sizə qayıdacaq. Bu barədə Səhiyyə Televiziyası ilə Araz FM-in birgə layihəsi olan Sizin Doktor verilişində Baku City Hospitalın endokrinoloqu Lalə Alcan danışıb, birlikdə baxaq. Arıqlama zamanı ilk ay ümumi çəkinin 10%-ni atmaq olar. Bəs digər aylarda neçə kiloqram çəki atmaq sağlamlıq üçün zərərsizdir? Bununla bağlı Səhiyyə Televiziyası ilə Araz FM radiosunun birgə layihəsi olan Sizin Doktor verilişində Baku City Hospitalın həkimi endokrinoloq Lalə Alcan danışıb. İlk ayda total çəkinin 10% qədər. Məsələn, 100 kilodursa maksimum 10 kilo arıqlaya bilər ilk birinci ayda. Sonra get-gedə azalır. Getdikcə azalır. Amma təbii ki, o 10 kilo dediyim 100 kilo çəkidə bir insan üçün 10 kilo maksimumdur və məsləhət görülməyən bir çəkidir. Çünki gələcəkdə daha başqa ağırlaşmalara gətirib çıxardır. Məsələn, daxili orqan sallanmaları ilə müşahidə olunan bir patologiyaların, yəni davam edə bilər o patologiya. Amma məsləhətdirsə 100 kiloluq bir insanın bir ay ərzində 5 kilo arıqlaması ilk başlanğıcdır və sonrakı aylarda 3 kilo, 2 kiloya qədər düşməsi sağlam arıqlanma deməkdir. Təəssüf ki, bugün yaya az qalıb deyirsiniz və hər kəsin gözünün önündə bütün çəkimi, artıq çəkimi 2 ayda, 3 ayda vermək. Bu mümkün olan bir şeydir. Təbii ki, eləyə bilərlər bunu. Lakin bu sağlam bir şey deyildir və qalıcı bir şey olmayacaqdır. Sonra həmin o çəkilər üzlərinə gülə-gülə 2 qat geri qayıdacaqlar. Həmçinin həkim qeyd edib ki, çəkini atmaq üçün istifadə etdiyiniz vasitələri davamlı təkrarlamaq, vərdişə çevirmək lazımdır. Əks təqdirdə o kiloları geri alacaqsınız. Photoshopda özlərini düzəldirlər, effektlə şəkil çəkdirirlər, sonra da gəlib bizim yaxamızdan yapışırlar ki, həkim, xahiş eləyirik, bizi məhz bu cür elə, reallıqda olduğu kimi şəkillərini paylaşa bilməyən xanımlar daha sonra sosial həyatda bir çox problemlərlə yaşayırlar. Hətta bəzi gənc qızlar var ki, Photoshopla şəkillərini paylaşırlar, daha sonra bu şəkillərə müəyyən cavan oğlanlar aşiq olur, evlənmək təklif eləyir, amma realda görüşməyə gəlib çatanda aləm dəyir bir-birinə. Plastik cərrahın üsyanına qulaq asaq. Photoshopdakı üzlərini realda da düzəltməyimi tələb edirlər estetik cərrahın üsyanı. Xanımlar Photoshopla çəkdirdikləri şəkilləri sosial şəbəkələrdə yerləşdirdikdən sonra real həyatda da eynən o cür görünmək istəyirlər. Bu vəziyyətin artıq kütləvi hal aldığından şikayətlənən plastik rekonstruktiv və estetik cərrahiyyə mütəxəssisi professor Həyati Akbaş bildirib ki, plastik cərrah olaraq bunun gələcəkdə çox ciddi problemlər yaradacağını düşünür. Həkim ən son 25 yaşlı gənc bir qızın Photoshopla çəkilmiş şəkli sayəsində bir gənclə tanış olduğunu, evlənmək təklifi aldığını deyib. Amma həyatda o şəkildəki kimi deyil deyə oğlanla görüşə bilmədiyini deyib. Photoshopla şəkil çəkdirmək insanların psixologiyasını tamamilə körladır deyə həkim bildirib. Sadəcə foto sahiblərini deyil, həm də bu görüntülərə aşiq olan, bağlanan insanların da. Xanımlar ağlayaraq bəzən tələb edərək Photoshopdakı hallarını realda görmək istədiklərini deyirlər. Bu çox dəhşətli mənzərədir deyə nəql edir. Photoshopla düzəldilmiş foto paylaşanlar anlamalıdır ki, özlərini cəmiyyətə həqiqi mənliyindən fərqli bir şəkildə təqdim etdikdə mütləq bir çox psixoloji, sosioloji, etik və əxlaqi problemlər ortaya çıxacaq, deyə professor vurğulayıb. Gen terapiyası, daha doğrusu elmin möcüzəsi. Məhz bu terapiya sayəsində artıq bir çox kar diaqnozu qoyulan, eşitmə əngəlli olan insanlar eşitməyə başlayıblar. Bu gen terapiya nəticəsində Amerikada, Britaniyada və bir çox Avropa ölkələrində seçilmiş insanlara həmin bu əməliyyat növü icra edilib. Ekranda gördüyünüz bu balaca qızcığaz da onlardan biridir. Hətta ən qısa sözləri deməyə belə başlayıb. Bildiyiniz kimi eşitmə əngəli olan insanlar danışa bilmirlər. Bu uşaq isə həm pıçıltıları eşidir artıq və həm də ana, ata kimi sözləri deməyə başlayıb. Elm həqiqətən də bir möcüzədir.
İngiltərədə anadan gəlmə eşitmə qüsuru olan 18 aylıq Opal Sandy gen terapiyası nəticəsində cihazsız eşitməyə başlayıb. Müalicə 6 ay sonra nəticə verib. Sandy indi hətta pıçıltıları da eşidir və ana, ata və bəzi digər sözləri sakit səslə deyə bilir. Qulağına gen infuziyası yerləşdirilməsi ilə Sandy-nin irsi karlığa səbəb olan zədələnmiş DNT-si dəyişdirilib. 18 aylıq Opal'da daxil olmaqla bir qrup xəstə İspaniya, Böyük Britaniya və Amerika Birləşmiş Ştatlarında sınaq mərhələsində müalicə üçün seçilib. Gen terapiyasında OTOF geninin bir nüsxəsi təkmilləşdirilib, zərərsiz virustan istifadə edilərək hüceyrəyə yeridilib. Bu yeni müalicə kiçik qızın sağ qulağına ümumi anesteziya altında tətbiq edilib. Bir neçə həftə ərzində Opal sağ qulağında əl çalma kimi yüksək səslər eşidib. 6 ay sonra Cambridge-dəki Addenbrooke xəstəxanasının həkimləri müəyyən edib ki, genlə müalicə olunan sağ qulaq demək olar ki, normal olaraq hətta sakit səsləri və pıçıltıları da eşidir. Bu psixi xəstəlik haqqında elm dünyası yeni öyrənib. Təəssüflər olsun ki, bəzi xanımlar və bəylər elə bilirlər ki, elədikləri müəyyən bir xarakterin formasıdır, amma əslində bu psixi pozuntudur və illərlə bu cür yaşayanlar nəticədə apatiya vəziyyətinə qədər gəlib çıxırlar. Çünki bu cür insanlar düşünmədən danışır, yaddaşları çox zəif olur, insanların adlarını unudurlar. Evdə köhnə əşyalar varsa atmırlar, yenilərini alsalar belə köhnə əşyaları nə vaxtsa lazım olacaq deyə saxlayırlar. Ev işləri görmək istəmirlər. Bir gün səhər yuxudan çox xoş əhvalla oyanırlar. Digər gün isə ümumiyyətlə yerlərindən qalxmaq istəmirlər və hətta min bir bəhanə tapıb işə də getmirlər. Bu və digər simptomlar haqqında isə sujetdə ətraflı biləcəksiniz. İnsanlarda diqqət çatışmazlığı və hiperaktivlik pozuntusunun 9 ümumi simptomu açıqlanıb. Bu barədə mentor Svetlana Michurina sosial hesabında yayımladığı videoda danışıb. Diqqət çatışmazlığı və hiperaktivlik pozuntusu simptomları bütün cinslərə eyni dərəcədə təsir etsə də, qadınlarda daha çox rast gəlinir. Bu xəstəliyi olan qadınlar həyat boyu xəstəliyinin əzabını çəkir və onun simptomlarını xarakterinin xüsusiyyətləri kimi qəbul edir və nəticədə bu ağır depressiyalara səbəb olur. Xanım evi ideal təmizləyir, həftə ərzində qurduğu nizamı elə özü dağıdır. Əşyaları yerinə qoymaq kimi vərdişi formalaşdıra bilmir. Çantasında müxtəlif qəbizlərlə dolu, lazım olmayan kağızlar gəzdirir. Oxuduğu və ya hələ oxuyacağı kitab daim yanındadır. Köhnə, bitmiş dodaq boyası varsa, yenisini alsa da onları atmır. Bu simptomlarınız varsa, diqqət çatışmazlığı və hiperaktivlik pozuntusu olma ehtimalınız var. Bu xəstəlikdən əziyyət çəkənlər nəsə deyib sonra peşman olur, çünki düşünmədən danışırlar. Eyni zamanda onlar zaman körlüyü anlayışı ilə mübarizə aparır. Vaxtın idarə edilməsi bu adamlar üçün çox çətin mübarizədir. Onlar ya çox gecikir, ya da çox tələsir. Əsas problemlərin əvəzinə xırda məsələlərdə diqqət cəmləyir. Bir iş görəndə fikri min yerə dağılır. Bu xəstələrin hər zaman qeyri-adi ideyaları, çoxsaylı innovativ layihələri, maraqlı hobbiləri olur. Amma təəssüf ki, bütün işləri yarımçıq qalır, çünki bu xəstələr üçün hər şey və hamı tezliklə marağını itirir. Belə xəstələr bir partnyorla ömür boyu yaşaya bilmir. Bu cür xəstələrin həmçinin yaddaşla bağlı problemləri olur. Adlar yadlarında qalmır, tarixləri səhv salırlar. Bu insanlara qərar vermək ən dəhşətli zülümdür. Amma yeni peşəyə sahiblənmək, təzə nəsə öyrənmək çox asandır. Bu cür insanlar yeniliyə can atır və monoton gündəlik işlər onları yorur, depressiyaya salır. Paltarları yumaq, ütüləmək, qab yumaq kimi ev işləri onlarda dəhşət hissi yaradır. Bu xəstələr emosiyalarını idarə edə bilmir, möhkəm gülür, səslə ağlayır. Həyəcanlı olanda qışqıraraq danışır. Tanışları çox olsa da, dostları ya az, ya heç olmur. Diqqət çatışmazlığı və hiperaktivlik pozuntusu ömür boyu davam edən xroniki xəstəlikdir. Bu simptomlarla necə mübarizə aparmağı öyrənmək vacibdir. Bunun üçün xəstələr öz güclü tərəflərini tapmalı, gündəlik həyatda istifadə etməlidirlər. Eyni zamanda bu xəstələr mütəxəssis nəzarətində olmalıdırlar. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən son tibb xəbərlərini bizdən izləyin. Sağlamolun.az saytından isə səhiyyə xəbərlərini oxuya bilərsiniz. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın ürək damar cərrahı Arzu Vahidoğlunun sponsorluğu ilə baxdınız 050-742-2233 həkimin şəxsi nömrəsidir. Zəng edin, qəbuluna yazılın. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.